Salam əziz abituriyentlər. İkinci şans üçün hər birinizdə belə deyim ki, buraxılış vərəqələri bu gün çap olunur və hər biriniz onu belə deyim yaxınlaşıb əldə edə bilərsiniz. Məsələmiz bu deyil. Hər birinizə uğurlar arzulayıram. İnanıram ki, ikinci şansda hər biriniz istədiyiniz peşəyə yiyələnəcək balı və istədiyiniz sahəyə yiyələnəcək nəticəni göstərəcəksiniz. Hər birinizə uğur arzulayıram. Bugün sadəcə qarşıma bir yazı çıxdı və həqiqətən mənim üçün xoş olmadı. Belə deyim, bu haqda paylaşım eləmişəm və bugün belə deyim, dərs izahlarına fikir verdim. Həqiqətən çox bərbad səviyyədə bəzi müəllimlər dərsləri izah edirlər. Çox gülünc metodlardan istifadə edirlər və ona irad bildirən insanlara isə özündən razıymış kimi çox yekəxana apararaq özünü cavablandırır ki, əzbərlədirəm. Belə bir şey deyim, mənim özüm də tarix müəllimiyəm və hətta bu sözü deyən müəllimin özünə mən acıyıram. Yəni, yazığım gəlir o müəllimə ki, hansı müəllim ki, deyir, tarixi əzbərlədirəm. Bu tarix dərslikləri, belə deyim, çıxmayıb ki, siz bunu əzbərlədəsiniz və ya hər hansısa bir testi əzbərliyə şagird gedə nəticə göstərə. Elə deyil, gözəl insanlar. Bu, həqiqətən həm valideynlərə, həm də öz sənətinə xəyanətdir. Yəni, mən bunu belə adlandırıram. Çünki insan sevdiyi peşəni bacarmalıdır müəllim kimi sevdirsin. Bugün mən dərsə fikir verdim. Həqiqətən bir sıra çıxışlarda həmişə bütün hər yeri tənqid edən insan Kamran Əsədov. Yəni, bugün onun izahı kifayət qədər aşağı idi. Yəni, belə deyim da, insan özü bilə bilər. Baxın, belə bir şey deyim sizə. Mən insan tanıyıram ki, çox dəyişən savadlıdır. Amma öyrətmə qabiliyyəti çox aşağıdır. Misal, mən, məsələn, dünya savadlısı deyiləm. Yəni, əvəz olunmaz da deyiləm. Amma öyrətməyin bütün yollarını sınayıram. Hər cür variantda uşağı öyrətməyə çalışıram. Gah test üzərindən, gah təkrar suallar üzərindən və ya dərsi mövzusunu bölərək, səsləndirərək, hansı formada qəbul edəcəksə bunu bölüb, o formanı tapana qədər əl çəkmirəm. Yəni, mən, belə deyim də, şagird üzərində birinci sınaq keçirdirəm ki, bu uşağın qabiliyyəti nəyədir və bu uşaqla davranış qaydalarında və öyrətməsində nələri etməliyəm. Amma bugün mən sönük bir sinifdə, sönük ruhsuz bir tarix dərsi gördüm və həqiqətən çox pis oldum. Yəni, ondan öyrənən şagird heç nə öyrənmir. Sadəcə müəyyən əzbərçiliklə, mən sizə açıq deyəcəm, bəzi mövzular var ki, danılmaz faktdır ki, bu mövzular dəyişmir, hər zaman düşür. Birinci Dünya müharibəsidir, İkinci Dünya müharibəsidir, deyirəm. Soyuq müharibə dövrüdür, müstəqillik dövrümüzdür, İkinci Qarabağ müharibəsidir. Ondan əlavə olaraq Atropatın dövrüdür, Roma ilə olan dövrü, əsas Atropatın dövrü, bir də Roma dövrü. Bu ikisi, Misirdə Roma dövrü, bundan əlavə Əhəmənilərin dövrü, yəni dövlətlərin sualları cəhətdən deyirəm, əvəz olunmazlar da. Bir də ən çox verilən suallar hansıdır? Fransa, İngiltərə, Amerika, Türkiyə, Osmanlı, Səfəvi müharibələri. Yəni, bütün mövzuları götürsək, 15-16 dənə zaten həmişə var və həmişə bunu əzbərlətmək. Yəni, bu müəllimə yaraşmayan bir ifadə idi və həqiqətən səhifədə görəndə heç xoşuma da gəlmədi, irad bildirir, özü ən azından bir müəllimsən, özünə bir qıraqdan bax, sən dərsin izahına bax ki, səndə o dərsi sən necə utanmadan, çəkinmədən deyirsən ki, mən belə deyim də, əzbərlədirəm. Əzbərçilik heç bir şagird əzbərləməyə borclu deyil. Tarix əzbər üçün deyil. Ay müəllim, əgər sən tarixi əzbərləmirsənsə, inan Allaha, sənin savadın, mənim savadımın %1-i belə eləmir. Çünki kitabı üzündən oxuyub əzbərlətmək, bu özü bir, belə deyim də, izahsız falan. Yəni, dərsdə ölü bir, elə bir ki, siz necə, cənazə mərasimidir və hamı yas deməyə gəlib. Yəni, bu cür bir dərs, tarix dərsini tanıtmaq, tarixi məxsəriyə qoymaq, özün də tarixi öyrətməyə çalışmaq, yəni, bu həqiqətən gülüncü idi. Mən misalı tarix üzərindən verdim. Bilirsiniz niyə? Yəni, əzbərçilik demək deyil. Tarixi, əgər müəllim bunu deyirsə, o ənənəvi təhsildə qalıb. Ona görə heç vaxt özünə yer tapmayacaq.
Həmin müəllimin şagirdləri də inanın Allaha uğur qazanmırlar. Sadəcə əzbərçiliklə müəyyən qədər bir pillə irəliləyə bilirlər. Ondan sonrası yoxdur onlar üçün. Gələcəkləri yoxdur. Niyə bilirsinizmi? İnkişaf eləmirlər. O uşaqlar əzbərçidirlər və o uşaqlar dərk etmə, təhlil bunları anlamırlar. Baxın, müqavilələrin fərqini soruşsan heç nə qanmayacaqlar. Niyə bilirsinizmi? Çünki subyektiv olaraq 15-20 arası yazmağın hədəfindədirlər. Heç vaxt 30 yazmaq həvəsində deyirlər. Və elə insanlar da tanıyıram ki, yəni qabiliyyətləri var, səhvən elə bir müəllimin yanına gedib, keçmişini arxasını əzbərlətməyə çalışır. O insan əzbərləməyə yönümlü olmadığı üçün əzbərləyə bilmir. Yəni əzbərçilik, tarix əzbər deyil axı. Şeir əzbərlənməyir, biz tarix mövzusu əzbərləyirik. Ən azından müəllimiyik, bunu bilməliyik. 95 mövzu var burada. 95. 55 mövzu da burada var. Və bu mövzu düşməyəcək, o mövzu düşəcək deyə İnanın Allaha, kitabda məsələn Finikiya haqqında verilirsə öyrətmir, Babil haqqında verilirsə öyrətmir. Niyə öyrətmirsən ki? Babil haqqında qısa məlumat ver. Hammurapinin hakimiyyət illəri 282 maddə məsələsi, Hammurapinin hakimiyyət ili eramdan əvvəl 1792-1750, Babilin ən qüdrətli uşağı olub, hökmdarı olub. Belə deyim, yəni bunu qısa, konkret niyə izah eləmək çətindir ki? FİV deyirsən ki, Finikiya haqqında heç bir məlumat verməsin, amma Misirdə paytaxt köçürülməsində gəlib Finikiyanın adını çəkirsən. Niyə? Nə səbəbə? Deməli, uşaq alternativ variantda hər şeyi öyrənməlidir. Və bunu da öyrətmək müəllimin borcudur. Amma bəziləri var ki, həqiqətən çox, belə deyim də, həqiqətən bu gün o müəllimin dərsi 0, yəni 1 bal belə düşmür. Və uşaqlarda olan ruh, dərsə maraq, dərsə sevgi 0. Yəni, sən əgər öz fənnini sevdirə bilmirsənsə, sənin müəllim olmağı hələ uzun illər var. Özün üçün savadın var, o sənin özünə aiddir. Onun valideynə nə dəxli var? Sən savadlısan, valideyn neynəsin? Valideynə nə lazımdır? Övladının savadlı olmağı, övladının gələcəkdə perspektiv yarada biləcək bir sahədə olmağı, inkişaf eləməyi. Valideynə bu maraqlıdır. Valideynə sənin karyeran maraqlı deyil. Valideynə sənin boş-boş pafoslu çıxışların heç maraqlı deyil. Ona buna bizdə bir məsəl var, həqiqətən çox üzr istəyirəm, bəziləri bildi hansı məsəldir. Yəni o məsəldə deyir ki, özgəyə ağıl vermə, birinci özünə ağıl verən lazımdır. Yəni sənin özünə ağıl verən varsa, özün özünə ağıl ver, düşün, ondan sonra hər hansısa bir yerdə özünü göstər, danış. Əgər bunu bacarmırsansa, boş mənasız söhbətlərə və ya bəziləri inanın Allaha heç danışa bilmir. Bilirsiniz, mən yəni bayaq həmin dərsi izləyəndə bir neçə saniyə izlədik və orada saniyə dəndə 1 dəqiqədən biraz artıq olardı. Və orada həqiqətən yəni, ruhu olmayan bir mövzu, o Misirdə deyirləri canlı ölülər. Bugün dərsimiz ondan ibarət idi. Həqiqətən bərbad səviyyədə. Ruh yox dərsdə, öyrətmə 0, öyrənən şagirdlər 0, əzbər, tarix əzbərdir. Tarixi əzbərlədən müəllimin heç vaxt yanına şagird qoymayın. Övladınızı bədbəxt eləməyin. Əziz valideynlər, bugün siz müvəqqəti olaraq filankəs bunkerdə, filankəs professordur, boş şeydir. O müəllim olmağına hələ çox var. Niyə bilirsinizmi? Ona görə ki, uşaq əgər oxuduğunu dərk edə bilmirsə, anlaya bilmirsə ki, tarixi niyə oxumalıdır? Tarix ona niyə lazımdır? Keçmişini bilməyənin gələcəyi olmur. Bugün keçmişi əzbərləməklə gələcəyə işıq tuta bilmərik. Bunu bəzi müəllimlərə dərk etdirmək çətindir. Çünki niyə? Öz pafoslu çıxışlarından, öz yekəxanalıqlarından vaxtları olmur şagirdlərinizi öyrətməyə. Övladlarınızı bədbəxt etməyin. O cür yalandan adı var deyə aparın mən yanına şagird qoyun, boş şeydir. Bütün hamı eyni deyil. Hamının da hafizəsi eyni deyil. Tarix də ədəbiyyat deyir ki, şeirləri əzbərləyək. Tarix sevir nəyi? Təhlili. Əgər tarixi uşaq əlaqələndirib, şaxələndirib, təhlil eləyə bilmirsə, o zaman deməli o müəllim dərs keçmir. Müəllimin dərs keçdiyini yalnız o halda anlaya bilərik ki, uşaq tarixi sevir və həqiqətən də
mən bilirsiniz necə, mən çalışıram ki, tarixi sevdirim və o sevgi onun ruhunda olsun, uşağın özündə olsun, ruhunda olsun. Sevinsin ki, tarix dərsi var, tarixi niyə öyrəndiyini bilsin, tarixi niyə sevməlidir onu bilsin. Bunu öyrədən müəllimdən çox şey asılıdır. Keçmişi, dediyim kimi, bilməyən gələcək qura bilmir. Ona görə keçmişimizi, tariximizi hər zaman, daim yaşatmaq, ötürmək vacibdir. Və valideynlərin bəzi problemləri odur ki, filankəsin adı var, filankəs boş şeylərdir, əziz valideynlər. Yadda saxla, sənin övladınla digərin övladı bir ola bilməz. Sənin övladının qabiliyyəti oxuyub anlamaya yönümlü olar, digərinin övladı əzbərçi olar. Əzbərçilər o cür müəllimlərə sərf edir, başını yola verir. Amma həqiqətən oxuyan şagird üçün o cür müəllimlər bir mənfidir, bir uçurumdur. Çünki yoxa çıxardır. Elə bil ki, ağıllı insanla tupoy insanı birləşdirməyə çalışırsan. Və mən o cür öyrədən müəllimə dırnaqarası müəllim deyirəm. Yəni, o əzbərçilik, tarixdə əzbərçilik olmur. Biz şeir əzbərləmirik. Biz qəzəl, meyxana demirik gedib. Tarixdə gedib meyxana zat demirik ki, əzbərçilik eləyək. Yəni, həqiqətən yazdığı həm yazısı həm özü də, yəni, sıfır köpüklü reaksiya. Bugün həqiqətən gördüyüm avro oydu. Ona görə əziz valideynlər, sizlərə səslənirəm, sizlərə də bildirirəm ki, çalışın, düzgün adama, düzgün insanların yanına övladlarınızı qoyun və öyrənməyinə çalışın, nəzarət eləyin. Yəni, boş-boş filan kəs getdi yanına 20 dənə yazdı. Boş şeylərdir o. Uşağın qabında var imiş, gedib yazır da. Qabında olmayan uşağa necə yazdıra bilər o 20 dənəni? Misal çəkirəm, maksimum 20 olsa 20-sini yazsın. Amma uşağın özünün qabiliyyəti olandan sonra əlbəttə ki, müəllim kiçik istiqamət verir, o da uğura doğru addım deyir. Amma bugün hamının övladı bir deyil, hamının savadı, düşüncəsi, dərk etməsi, hamısı eyni deyil. Hamı da fərqlidir. Ona görə əziz valideynlər, ada görə yox, övladınızı həqiqi öyrətdiyinə görə müəllimə minnətdar olun. Hər birinizə uğurlar. İnanıram ki, bu sözlərim sizlər üçün bir istiqamət oldu. Hər birinizə uğur arzulayıram, əziz abituriyentlər. İkinci şans sizin açıq qapınızdır. Peşəvizə yiyələnmək istəyirsinizsə, bu mübarizədə daima qalib olun.